Əsrlər əvvəl ziyalılarımız qızların təhsili, işləməsi üçün daim mübarizə aparıb. 21-ci əsrdir. Bu mübarizə hələ də davam edir. Lakin böyük fərqlə. Bu, doğulmadan yaşamaq uğrunda gedən mübarizədir. Milyardlarla yaşı olan kainatda dəyişməyən bir nəsnə var. O da analıq hissidir. Lakin elmi tərəqqinin nəticələri bu müqəddəs hissi də hardasa deformasiyaya uğradıb. Onun mahiyyətinə mənfi anlamda əl gəzdirib. Söhbət ana olmaq istəyənlərin özlərinə əvvəlcədən oğlan yaxud qız sifariş verməsindən gedir. Selektiv abort cinsinə görə uşağın hamiləlik müddətinin sonlandırılmasıdır. Bu mövzu cəmiyyətimizdə gender bərabərliyi və insan hüquqları ilə bağlı müzakirələrin mərkəzində dayanır. Azərbaycanda selektiv abortun səbəbləri və təsirləri ciddi sosial problemlər yaradır. Həmçinin təhlükəsiz abort üzrə Səhiyyə Nazirliyinin klinik protokolu mövcuddur ki, buna əsasən qadının istəyi üzrə hamiləliyin 12-ci həftəyə qədər pozulması mümkündür. Amma hamiləlik 12-ci həftədən sonra pozulursa, bunun üçün xüsusi göstərişlər olmalıdır və bu ya ana tərəfdən, ya döl tərəfdən müəyyən problemlər olduğu halda konsilium şəklində xəstəxana şəraitində həmin hamiləlik pozulur. Ölkəmizdə selektiv abortun rəsmi statistikası aparılmır. Bu, əsasən, doğulan oğlan uşaqlarının sayına görə müəyyən olunur. Oğlan uşaqların sayının artması və qız uşaqların sayının azalması demək, abortların icra olunmasının bir göstəricisidir. Çünki normalda təbii prosesdə bu baş vermir. Əksinə, qız uşaqların doğulması sayı daha yüksək olur. 2022-ci və 2023-cü illərdə qızlarla oğlanlar arasında fərq 7000 idi. Yəni, 23-cü ildə dünyaya gələn 60 oğlan uşaqlarının 60 min olubsa, qızlar arasında artım 53 min olub. Bəs görəsən, beynəlxalq normalar əsasən gender balansı necə olmalıdır? Hər 100 qıza 104 oğlan təşkil eləməlidirsə, Azərbaycanda bu göstərici 112-114 nəfər təşkil edir. Selektiv abortların qarşısını almaq üçün maarifləndirmə tədbirləri cəmiyyətin bütün təbəqələrinin bu məsələyə yanaşmasını dəyişdirmək və cinsi bərabərliyini təşviq etmək üçün mühüm əhəmiyyətə malikdir. Komitə tərəfindən bu istiqamət üzrə tədbirlər həyata keçirilir. Biz həm maarifləndirmə görüşləri keçiririk, gənc ailələrlə, valideynlərlə izahat olunur. Bununla yanaşı selektiv abortlar haqqında 2008-ci ildə Dövlət Statistika Komitəsi və Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi tərəfindən aparılan araşdırmada müəyyən olunub ki, qadın respondentlərin 37%-dən çoxu zorakılığa məruz qalıb. İclasda bu mövzu haqqında 2024-cü ildə də araşdırma aparılması planlaşdırılsa da, komitədən əldə etdiyimiz məlumata görə bu il üçün belə bir araşdırma nəzərdə tutulmayıb. Bu isə Azərbaycanın selektiv abortlara görə ilk yerdə olması barədə məlumatların doğruluğunu şübhə altına salır.